İki mərtəbəli, qəzalı vəziyyətdə olan yarımtikili və heç bir sosial şəraiti olmayan ibadət evi. Yeni Günəşli qəsəbəsi Xanım Fatımey Zəhra Məscidinin əvvəlki halını məhz belə ümumiləşdirmək olar. Bura inşaat normalarının pozulmasına görə yarana biləcək fəsadları da əlavə etsək, ümumi mənzərə aydın olar. Daha müasir və geniş məscid kompleksinin tikintisinə ehtiyac vardır. Prezident İlham Əliyevin tapşırığına əsasən məscid kompleksi üçün yeni konsepsiya hazırlanır və inşaat işləri başlanır. Ətrafda yaşayanlar və məscidə mütəmadi üstanlar yaxşı xatırlayır ki, əvvəlki binada eyni vaxtda maksimum 500-550 nəfər ibadət edə bilərdi və bəzi günlər burada ibadət etmək istəyənlərin sayı bu rəqəmi üstələdiyindən onlar hətta açıq havada qalmağa məcbur olurdular. Məscidin yeni binasında isə eyni zamanda 1800 nəfər ibadət edə biləcək. Yeni məscid kompleksində kişi və qadınların ibadəti üçün müasir formada bütün zəruri şərait yaradılıb. Elementlər Abşeron məscidlərinin memarlıq üslubuna uyğundur. Bura şəbəkələrin təbii ağac materialından hazırlanması da daxil. Kompleksdə dindarların dəstəmaz alması, dini ayinlərin keçirilməsi üçün xüsusi binalar da tikilir və üslubuna görə məscidi tamamlayır. İslam mədəniyyəti ilə bağlı tarixi memarlıq abidələrini, məscid və ziyarətgahları, müqəddəs dini ibadət və inanc yerlərinin təmiri və bərpası dövlət siyasətinin vacib tərkib hissələrindəndir. Artıq Xanım Fatımey Zəhra Məscid kompleksi də mədəni dini abidələrin ahənginə yeni formada qoşulmaqdadır.